bu hoşbaxt hissedirim ki, sizinle ikinci seferdir ki, şəxsən görüşürüm. Mən Allah Taala'dan razıyam ki, sizi Azərbaycana bəxş edir. İlham Əliyevin Qubadlı rayonuna səfəri zamanı rayon ictimaiyyətinin nümayəndələrindən ilginc təkliflər səslənib. Əliyevin ömürlük prezident olmasını təklif edənlərdən bir nəfərə prezident İlham Əliyevin replikası diqqətləri cəlb edib. Bütün hər tərəfli bağışdı. Sərkərdəni şəxsiyyəti bizim Azərbaycana bəxş edirdi, göndərirdi. Bizim xalqımız dövlət ətrafında yumruq kimi birləşdi, sözünü dedi. Bu hamı sizin rəhbərliyiniz altında olmuş hadisədir, bunu hamı bilir. Demək, siz Polad sinəli, geniş ürəkli, əvəzsiz bir şərkətdəsiniz. Sizin geçdiyiniz yol, əldə etdiyiniz qələbə mənim bu dediklərimə mühür vurur, təsdiq edir. Və mənim uzun müddətli öz qəlbində gəzdirdiyim bir fikrim var, onu çatdırırım. Mən bütün qədir bilə xalqımızdan xahiş edirəm, mənim fikrimi təsdiq eləsin, alqışlasın. Və bizim qanunverici orqanımız olan Milli Məclisdən xahiş edirəm ki, Müzəffər Ali Komandan Prezidentimiz İlham Əliyev cənabına Azərbaycanın daimi prezidenti adı verilsin. Xahiş edirəm ki, ardımızda Milli Məclisdə bunu diqqətlə qəbul eləsin. Biz hazır. Mən veto qoyacağım. Belə hüququm var mənim. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun bu səmimi sözlərə görə, minnətdaram. Ancaq mənim üçün ən böyük mükafat vaxt sizin burada olmağınızdır.